Salam hörmətli izləyicilər, Adobe After Effects proqramının tədrisində sizləri xoş gördük. Geçən dərsimizdə biz yeni kompozisiya yaratma üsulunu və həmən kompozisiyanın bəzi ayarları ilə tanış olduq. Gəlin, bugünkü dərsimizdə də yeni kompozisiya yaradaq. Bunun üçün başqa bir üsul, gördüyünüz kimi bu bölmələrdə Composition bölməsində New Composition düyməni basmaqla və yaxud da ki, qısa olaraq Ctrl-N düyməni basmaqla biz yeni kompozisiya yarada bilərik. Və gəlin kompozisiyamızın ayarlarında heç bir dəyişikliyi etməyək və OK düyməsini basaq. Gördüyünüz kimi yeni kompozisiyamız bizim Project bölməmizə və eyni zamanda Timeline bölməmizdə öz əksini tapır. Və gəlin Project bölməsiylə daha ətraflı bugünkü dərsimizdə tanış olaq. Gördüyünüz kimi Project bölməsində bizim yaratdığımız kompozisiyamızın adı, həmən kompozisiyamızın ölçüləri 25 kadr saniyədə və həmən bizim kompozisiyamızın uzunluğu dəqiqələri, saniyələri qeyd olunub. Və bizim timeline bölməmizdə kompozisiyamızın artıq iç hissəsi gördüyünüz kimi boşdur və bu səbəbdən də composition pəncərəsində kompozisiyalar üçün xüsusi ayrılan bu pəncərədə bizim kompozisiyamızda bu cür boşdur. Heç bir fayl, heç bir media yoxdur. Gəlin biz yeni bir media əlavə eləyək. Bu media şəkil ola bilər, hər hansı bir fayl ola bilər, video ola bilər, audio ola bilər. Gəlin bir şəkil əlavə eləyək və bunu biz project bölməsində eləyirik. Necə ki Adobe Premiere Pro proqramında olduğu kimi, Adobe After Effects proqramında da biz hər hansı bir yeni faylı project bölməsindən əlavə eləyirik. Və bunun da bir neçə üsulu var. Birinci üsul biz project bölməsində bu boş sahəyə mışqamızla iki dəfə test tıklamaqla nail ola bilərik. Bu birinci üsuldur. İkinci üsul mışqamızın sağ düyməsini basmaqla import bölməsindən file bölməsinə daxil olmaqla biz əlavə eləyə bilərik. Üçüncü metod isə gördüyünüz kimi buradakı file bölmədən import file seçməklə biz hər hansı bir fayla əlavə eləyə bilərik. Dördüncü metod isə qısa olaraq Ctrl-I düyməsini basmaqla hər hansı bir fayla əlavə eləyərik. Həmçinin beşinci metod isə biz birbaşa kompüterimizdə hər hansı bir papkamıza, hər hansı bir fayllarımıza daxil oluruq və bu bir faylı və yaxud bir neçə faylı seçərək və mışqamızla dartaraq Adobe After Effects proqramının project bölməsinə atırıq. Və gördüyünüz kimi bu üsulla da biz hər hansı bir fayllara əlavə eləyə bilərik. Həmçinin növbəti üsullardan biri də burada Windows pəncərəsindən Media Browser pəncərəsini seçməklə gördüyünüz kimi bizim proqramımızın, kompüterimizin papkaları qeyd olunur və lazım olan papkaya daxil olub, lazım olan faylı seçib eyni üsulla, dartmaq üsulu ilə biz Project bölməmizə hər hansı bir fayllara əlavə eləyə bilərik. Gördüyünüz kimi üsullar çoxdur, metodlar çoxdur, amma ən asandır və mənim ən çox istifadə etdiyim metod elə Project bölməsinin bu boş sahəsinə mışqa ilə iki dəfə tıklamaqla istədiyimiz faylları biz əlavə eləyə bilərik. Həmçinin bir neçə faylı bir kliklə proqrama daxil etməyən başqa üsulu isə biz fayl bölməsinə daxil olmaqla import, bu dəfə isə file yox, multiple files bölməsini seçərək və control düyməsini basaraq yenə də biz bir neçə faylı seçib və input düyməsini basmanın proqramımıza daxil edə bilərik. Və gördüyünüz kimi hər hansı bir faylı biz seçməklə həmən o bizim faylımızın adı, ölçüləri və digər informasiyalar project bölməsində qeyd olunur. Əgər project bölməsində bizim medialarımızın, fayllarımızın sayı çoxdursa və qarşılıqlıq yaranırsa, biz buradan Create a new folder düyməsini basmaqla yeni bir papka yarada bilərik və papkaya ad qoya bilərik və lazım olan faylları seçməklə, mışqa ilə dartaraq həmən bu papkaya sala bilərik ki, bizim yerimiz daha da genişlənsin. Papkanın yaratma üsullarından digər üsulu isə mışqamızın sol düyməsi ilə New Folder seçməklə həmçinin biz
papka yarada bilərik. Eyni zamanda bu project bölməsində yenə də mışqanın sol düyməsini basmaqla new composition, new Adobe Photoshop file və digər əməliyyatlar da edə bilərik. Yeni və biz əlavə etdiyimiz faylları silmək istəyiriksə, bunun üçün bu düyməni, delete düyməsini basaraq biz faylları silə bilərik və yaxud da ki, kompüterimizin klaviaturasında delete düyməsi ilə də biz istənilən faylı silə bilərik. Və project bölməsinə biz faylları əlavə etdikdən sonra bizim bu composition bölməmizdə onların faylların görsənməsi üçün, canlanması üçün project bölməsindəki faylları timeline bölməsində composition bölməsinin altına aparmalıyıq. Bunu isə biz bir neçə metodla edə bilərik. Həmən faylı seçib mışqamızla dartaraq timeline bölməsinin composition olan, yəni composition-ın qeyd olunduğu timeline bölməsinə ataraq əlavə edə bilərik. Və gördüyünüz kimi fayl əlavə olunandan sonra composition panelində həmən fayl öz əksini tapır. Və burada diqqət olunması məqam nədir? Gördüyünüz kimi biz timeline bölməsinə bu üsulla atandan sonra bizim faylımızın, mediamızın, şəklimizin ölçüsü kompozisiyamızın ölçüsündən az olduğu üçün avtomatik olaraq kompozisiyamızın görünüşü əsasında balaca olur. Balaca görsənir və gördüyünüz kimi bu hissələr boş qalır. Və biz buradakı bu composition bölməsində bu üsullarla bunu dartaraq belə böyüdə bilərik. Amma bunu hər dəfə əlimizlə eləməmək üçün, hər dəfə bunu daim düzəlişlər etməmək üçün biz birbaşa fayllarımızı əlavə eləyərkən, gəlin bu şəkli pozaq, əlavə eləyərkən mışqa ilə dartaraq timeline hissəyə yox, gördüyünüz kimi buradakı new grid and new composition bu düymənin üstünə ataraq əlavə eləyə bilərik və bu halda avtomatik olaraq bizim medialarımız, bizim fayllarımız bizim kompozisiyamızın ölçülərinə uyğun olaraq timeline bölməsinə daxil olacaq. Yəni bu daha rahat metoddur və bundan istifadə etməyiniz tövsiyə olunur. Project bölməsi haqda əsas bildiyimiz şeylər bunlar idi. Gəlin hamısını pozaq, ümumən seçib delete düyməsini basaq. Və bugünkü dərsimizdə isə qısa olaraq biz proqramımızın interfeysi haqda danışaq. Gördüyünüz kimi proqramımız açıldıqdan sonra bu formada, bu interfeysdə görsənəcək. Sizdə interfeys fərqlənə bilər. Çünki bizdə gördüyünüz kimi interfeys standart seçilib. Sizdə burada bütün panellər seçilə bilər. Animation, FX, Minimal, Paint, Text üsulları ilə interfeys gördüyünüz kimi dəyişə bilərdim. Mən effekt seçdim, gördüyünüz kimi dəyişikliklər baş verdim. Burada məsləhət olan ki, standart düyməsini basaraq standart görünüşü seçmək məsləhət olunur. Və gələcəkdə digər lazımi panelləri də biz əlavə edə bilərik. Burada bilinəsi digər məsələ odur ki, biz gördüyünüz kimi bu panellərin yerlərini dəyişə bilərik. Gördüyünüz kimi bu üsulla biz panelləri böyüdə bilərik, kiçildə bilərik. Həmçinin panelləri burada üstünə uşqayla basmaqla yerlərini dəyişə bilərik. Üst hissəyə qoya bilərik, sağa, sola, ortaya. Gördüyünüz kimi artıq composition bura əlavə olundu. Qaytardıq əvvəlki yerinə. Həmçinin panelləri biz hər hansı birini bağlaya bilərik. Təzədən bağladığımız paneli geri qaytarmaq üçün Windows
bölməsinə daxil olub və bağladığımız paneli biz indi composition panelini bağlamışdıq. Geri qaytara bilərik. Həmçinin unlock panel düyməsini basmaqla panelimizi biz bu vəziyyətdə, yəni ayrıca bir pəncərə kimi istifadə edə bilərik. Əgər hansısa bir dəyişiklik etmişiksə və təzədən geri qayıda bilmiriksə, məsələn paneli pozmuş qayıda bilmiriksə, yenə də Windows bölməsindən həmin paneli seçməkdən əlavə burada Workspace bölməsindən Reset Standardı seçməklə biz əvvəlki vəziyyətə qaytara bilərik. Həmçinin biz əgər hər hansı bir dəyişikliklər etmişiksə, əlavə panellər əlavə etmişiksə, hər hansı bir panelləri silmişiksə və həmişə özümüzə uyğun olaraq bu formada, bu interfeyslə işləmək istəyiriksə, biz Windows Workspace bölməsindən New Workspace seçərək yeni şablon yarada bilərik, yeni görünüş, yeni interfeys yaradıb yaddaşda saxlaya bilərik və hər dəfə proqramımıza daxil olarkən yeni yaratdığımız şablondan istifadə edə bilərik. Həmçinin proqramımızın interfeysində biz əlavə bəzi lazımi panelləri əlavə etmək istəyiriksə, bunun üçün Windows pəncərəsindən gördüyünüz kimi burada bizim bütün panellərimiz qeyd olunur və istədiyimiz əlavə panellərimizi audio, brushes, character, effects, preferences, media data və digər istədiyimiz lazımi panelləri biz aktiv edə bilərik və yaxud da ki artıq aktiv olmuş panelləri deaktiv edə bilərik. Bugünkü dərsimiz isə bu qədər. Sağ olun.